İndi bax fikir verin, axır məsələdir. Yəni, hər bir insan bilir ki, istər-istəmə qohumlarından var və yaxud da qonşularından var, əziyyət çəkdiyi və yaxud da digər sahələrdə ola bilər və onu asan qarşılamaq üçün yol nədir? Onun açarı. Və buyurur ki, hər bir insanın özü ilə Rəbbi arasında günahları var. Hər bir insanın özü ilə Rəbbi arasında günahları var. Hər bir insan istəyir ki, o günahlar örtülsün. Heç kəs onu bilməsin. Yəni, Rəbbi onun üstünü örtsün. İstəyirik, istəmirik. Hər birimiz bunu istəyirik. Həqiqətən insan deyib, bunları fikirləşəndə dəhşətə gəlir. Ona görə sələflərdən biri deyir ki, لَوْ كَانَتْ لِذُنُوبِ رَائِحَ مَسْتَطَعْتُمْ أَنْ تَدُنُوا مِنْهِ Əgər günahların iyi olma, iyi olsaydı, əgər günahların qoxusu olsaydı, aleyhissalam, siz mənə yaxınlaşa bilməzsiniz. İndi fikir verin, deyir ki, əgər insan xəyalına gətirsə ki, etdiyimiz günahların qoxusu var. Üfunətdən durmaq olmaz. Və yaxud da etdiyimiz günahlar bizim alnımıza yazılsa və yaxud da etdiyimiz günahların üstü açılsa, Allah Teala'nın deyir, örtməsi özü bir nimətdir. Yəni, heç kəs səni göstərmir ki, barmaqla filan kəs filan günahın sahibidir. Və sonra deyir, insan bununla kifayətlənmir, yenə Rəbbindən istəyir ki, o günaha görə ona əzab verməsin, bağışlanmağını istəyir. Həm dünyada əzab gəlməsin və həmçində ahirətdə. Bunu da istəyirikmi? Bunu da istəyirik. Deyir, bununla da kifayətlənmirik. Sonra deyir, Allahdan deyir, cənnət istəyirik. Cənnət də istəyirik hələ. Cənnət də istəyirik və hətta insan deyir, arzuladığından artıq nimətləri də Rəbbindən istəyir. Və sonra buyurur ki, əgər sən bunları Rəbbindən istəyirsənsə, Rəbbinin yaratdıqlarına qarşı da elə olmalısan. Örtülmək istəyirsənsə, örtməlisən. Bağışlanmaq istəyirsənsə, bağışlamalısan. Mükafatlar istəyirsənsə, cənnət istəyirsənsə, onda yaxşılıqda eləməlisən. Necə etsən, o cür da olacaq. Deməli, sən insanlara qarşı necə olsan, Rəbbin də sənə qarşı o cür olacaq. Deməli, örtülmək istəyirsən, nə etməlisən? Örtməlisən. Bağışlanmaq istəyirsənsə, keçməlisən, bağışlamalısan və mükafatları istəyirsənsə, yaxşılıq da eləməlisən, mükafat da verməlisən. Hətta onda elə çıxır ki, bəzən deyir ki, halallıq vermirəm, hətta halallıq verməyin hələ kifayət eləmir. Hələ halallıq verəndən sonra bir qonaqlıq da verməlisən ki, daha düzgün olsun, yaxşı olsun. Deməli, çətin idi. Bunlar biləndən sonra asanlaşır. Asanlaşdı, asanlaşmadı. Demək, hər şeyin açarı var. Nə qədər ağır olsa da, yəni o insan açarları biləndə, yəni həqiqətən insan, yəni etdiyi əməlləri ilə oranı düşünəndə, onda nə olur? Onda asanlaşır. Yəni, çox vaxt problemlər nədir? Problemlər insanın ahirəti unudaraq ancaq burada olanlara baxmasıdır. Əgər insan etdiyi əməllərində gözünün qarşısında ahirəti tutaraq addım atarsa, onda nə qədər ağır olsa, müsibətlər gəlir. Əgər insanın ahirətə olan imanı, yəqini güclü olarsa, hətta müsibət də nemətə çevrilir. Və yaxud da digər, məsələn, problemlərdir, görürsən, onu rahat qarşılayır. Amma kim ki oranı unudur, istəyir ki, haqqı dünyada bərqərar olsun, onda onun üçün çətinləşir. Deməli, o elə çıxır ki, o insan oranı unudub. Ona görə Peyğəmbər s.ə.v hədislərdə bizim nəyə yönəldir? Mən kənə yu'minu billahi vəl-yəvmil əxir. Kim Allaha və qiyamət gününə inanarsa, baxmayaraq ki, imanın dayaqları var da, Allaha, mələklərə, rasullara, kitablara, qədərə. Amma Allah, yəni hədislərdə və yaxud ailə çox vaxt nə gəlir? Kim Allaha və qiyamətə.
Çünki insanın qiyamətə olan inancının yəqininin güclü olması nəyə səbəbdir? Onun əmirləri yerinə yetirməyinə və həmçinin günahlardan çəkinməsinə səbəbdir. Bax, insan əmirlərdə səhlənkar olur, günahlardan çəkinmirsə, deməli, ora olan iman, ahirətə olan imanında, inancında problem yaranmışdır. Həmçinin insan digər xəstəliklərdən də qurtulmasına səbəb olur. Bax, demək, əsas başlıca, ona görə bəzən insan ola bilər, budaqları müalicə eləsin, kök qalır. Kökdən, yəni məsələlər köklü müalicə olunmalıdır ki, onun faydası olsun, effekti olsun. Və burada da həmçinin, əgər düzgün müalicə olunarsa, insanın digər sahələrdə də düzəlməsinə səbəb olur. Məsələn, həsəd var. Həsəd bir çox sahələrdə ola bilir. Yəni, həmişə və yaxud da çox vaxt eyni peşə sahibləri bir-birinə həsəd aparır. Çəkməçi çəkməçiyə, ətir satan ətir satana və yaxud zapças satan zapças satana həsəd aparır. Amma görsən ki, başqası yanında başqa bir şey açsa o qədər həsəd aparmır. Amma eyni maldan satarsa həsəd yaranır. Və sözsüz bunun da dəf edilmə yolları var və İbn-i Qayyim Rahimullah burada maraqlı bir şey vurguluyor ki, əgər elm tələbəsi və yaxud alim alimə də həsəd apara bilir, amma deyir, onların niyyətləri həqiqətən axirət olarsa, onda həsəd olmamalıdır. Məqsəd, niyyət axirət olarsa, həsəd qətiyyən olmamalıdır. Əgər həsəd varsa, onda axirət yox. Onda nədir? Dünya. Niyyətləri axirət olması, yəni ixlas. Əgər məsələn, sən öyrəndiyin elmlə niyyətin axirətdirsə, cənnəti qazanmaqdırsa, axirəti əldə etməkdirsə, ixlasdırsa, onda həsəd olmamalı. Həsəd çox vaxt nəyə görə olar? Fikir verin. Məsələn, bələdiyyə seçkiləridir. 4-5 dənə namizəd var. Yer bir dənədir və bunlar da namizədliyi veriblər və bu biləndə ki, bu birdən qabağa keçər, nə olur? Həsər yaranır. Və yaxud da məsələn, bu ətir satı, bu da yanına gəlir ətir satanda, buna elə gəlir ki, ona gələn ruhusu var idi, o yarısını özünə tərəf çəkir. Ona görə həsər yaranır. Amma məsələni düzgün tutsa, yaranmayacaq. Deyir ki, İbn-i Qayyim Rahimullah, burada bu bir dənədir. Məsələn, bir stəkandır. Mən də bunu götürmək istəyirəm və biləndə ki, bu qardaşı götürmək istəyir, məndə avtomatik nə yaranır? Həsəd yaranır ki, birdən o götürər. Amma axirət isə, cənnət isə deyir, genişdir. Əgər sənin deyir, öyrəndiyin elmlə və yaxud da dəvətinlə məqsədin axirətdirsə, cənnəti qazanmaqdırsa, bütün milyardlar, trilyonlar hamısı cənnətə girsə də yenə yeri var. Yəni, həsəd aparacağın bir şey yoxdur. Deməli, yox, onda həsəd aparırsa bu adam, deməli, oranı yox, burada nəyisə istəyir. Çatır məsələ. Ona görə insan niyyəti həmişə axirət olarsa, cənnət olarsa, məsələn, hədisdə gəlir ki, cəhənnəmdən ən axırını çıxana dünyanın 10 misli veriləcək. Ən axırıncı çıxana dünyanın 10 misli. Yəni, ona görə narahatçılığa yer yoxdur. Qoy, o da dəvət eləsin, o da öyrənsin, hamı öyrənsin, hamı fayda versin. Yəni, burada narahatçılığa yer, əgər sənin niyyətin ixlasdırsa, oradırsa, narahatçılığa yer olmamalı. Yox, sən narahat olursansa, deməli, onda nə var? Onda artıq həsədin yaranması səbəb buradır. Burada hər hansı bir şeyin əldə olunması. Ona görə, yəni ixlas və insanın axirəti nəzərdə tutması və həm qəlbi xəstəliklərin, həsədin və digər xəstəliklərin aradan qalxmasına, həm müsibətlərin yüngülləşməsinə və həmçinin digər problemlərdən gözəl şəkildə çıxmasına, nə qədər məsələn nəfsə ağır gələn məsələ idi, yola verməsinə görə necə səbəb olur. Niyə görə? Çünki biləndə ki, əsas oradır. Mən bircə orada qurtarım, onda burada nə qədər nəfsinə ağır gəlsə də, bunu söyübsə də, təhqir eləyibsə də və yaxud da təkfir eləyibsə də, görsən ki, nədir? Keçməyə nədir? Hazırdır. Niyə? Çünki oranı əldə etmək üçün. Ona görə İbn-i Teymiyyə rahimehullah deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin nəfsi bütün yaranmış nəfslər içərisində ən pak, ən təmiz, ən gözəl əxlaqa layiq sahib olan bir nəfsidir. Yəni, bununla yanaşı heç vaxt nəfsi üçün intiqam almamışdır.
fikir verin, yəni söhbətə baxın. Heç vaxt o cür tərtəmiz nəfs üçün nə almayıb? İntiqam almayıb. Amma biz isə deyir, bu cür çirkabla, eyblə, günahla, asiliklə dolu olan deyir, nəfsimiz üçün intiqam almaq istəyir. Deyir, o mənə belə elədi, mən də belə eləyəcəm. Ha, sən özünə sual ver, bu nədir? İxlasdır yoxsa nəfsdir? Demək, gör insan, yəni gördüyü Peyğəmbər s.ə.v. o cür tərtəmiz, pak, dahir, mudahhar nəfsi üçün nədir? Almayıb. Amma biz isə deyir, hər kəs özünü tanıyır da, təpədən dırnağa qədər günah, eyblər, çirkab, xəstəliklər, o cür nəfsimiz üçün istəyir ki, yox, niyə bizə deyildi? Demək, ona görə insanın bunları bilməsi həqiqətən hər bir sahədə gözəl davranmasına, mübarək olmasına, xeyirli olmasına səbəb olur.